illər əvvəl Hicaz səhralarının qəlbində bir peyğəmbər dayanmışdı. Ürəyi imanla dolu olan İbrahim. O sınağa çəkildi, həm də çox ağır bir sınağa. Öz əlləri ilə oğlunu qurban verməli idi. Və bu sınaqdan bir bayram doğdu. Bugün milyonlarla müsəlman həmin günü qeyd edir. Qurban bayramının kökü Qurani Kərimdə belə izah olunur. فَلَمَّا بَلَغَ مَعَهُ السَّعْيَ قَالَ يَا بُنَيَّ إِنِّي أَرَى فِي الْمَنَامِ أَنِّي أَذْبَحُكَ فَانظُرْ مَاذَا تَرَى قَالَ يَا أَبَتِ افْعَلْ مَا تُؤْمَرُ سَتَجِدُنِي إِنْ شَاءَ اللَّهُ مِنَ الصَّابِرِينَ. İbrahim yuxusunda oğlunu qurban verdiyini gördü və bu yuxunu Allahdan bir vəhiy kimi qəbul etdi. İsmail bir yeniyetmə olaraq Rəbbin iradəsinə təslim oldu. Və o anda bıçaq oğlunun boğazına toxunduğunda ilahi əmr gəldi. Ey İbrahim, sən yuxunu doğrultdun. Biz yaxşılıq edənləri belə mükafatlandırırıq. İsmailin əvəzinə göydən bir qoç endirildi. Bu hadisə yalnız tarixi bir macəra deyil, iman, təslimiyyət və fədakarlığın nəsillərə ötürülən simvoludur. Zəhmət olmasa özünüzü təqdim edərsiniz. Mən ilahiyyatçı Kamran Məmmədov. Çox şad oldum, çox sağ olun ki, bizim üçün vaxtınızı ayırırsınız. Sizdən bir neçə suallarım olacaqdı Qurban Bayramı haqqında. Bir ruhani olaraq, bir Azərbaycanda yaşayan və mübəlliğ olaraq öz fikrinizi mənə bildirməyini istəyirəm. Ümumiyyətlə Qurban Bayramı haqqında nə deyə bilərsiniz? Zəhmət olmasa qısa bu haqda danışardınız bizə. Bismillahirrahmanirrahim. Qurban Bayramı İslamın ən müqəddəs bayramlarından biridir. Üç kəlmə ilə mən bunu suala cavab verə bilərəm. Təslimiyyət, itaət və fədakarlıq. Yəni Həzrəti İbrahim əleyhissalam Allahın əmrinə təslim oldu və tabi oldu, yəni itaət elədi. Bir də fədakarlığını bildirdi. Yəni Allah Həzrəti İbrahim əleyhissalam əmr elədi ki, İsmaili, yəni oğlunu qurban kəs. Həm İbrahim əleyhissalam fədakar oldu, yəni necə deyim, yəni fədakar şəkilcəsini, yəni fikirləşmədən oğlun fəda eləmək istədi. Allah Taala da onun müqabilində bir qoyun göndərdi. Bu deyərdim ki, bu hadisə insanlığa bir nümunədir və bir dərsdir.
Qarşıdan ən gözəl bayramlarımızdan biri olan Qurban Bayramı yaxınlaşır. Xalqımız bu bayramı ta qədim zamanlardan qoruyub saxlayır. Bu bayramın gözəl xüsusiyyətində budur ki, insanlar, imkanlı şəxslər kəsdiyi qurbanlardan kasıb təbəqələri də paylayırlar və nəticədə hər kəsin həmin gün ocağında qazanı qaynamış olur. Və bu bayram ona görə də xalqımız üçün çox əhəmiyyətli bayramlardan sayılır. Ona görə də biz Qurban Bayramını çox sevirik və sevə-sevə də qeyd edirik. Siz özünüz, ailəniz, ətrafınızdakı insanlar, rayonda yaşayan insanlar necə qeyd edirsiniz? Yəni illərdir burdasınız. Necə keçirirsiniz bu bayramı? Bizim regionda və bizim ətrafımızda olan insanlar, yəni bayram günü bayram namazı qılınır, ondan sonra dualar edilir, Allaha dualar edilir, zikirlər edilir, ondan sonra qurban kəsilir, paylanılır, paylaşılır, ondan sonra isə yəni hədiyyə verənlər hədiyyə verir. Daha yaxşı olar ki, xəstələr ziyarət olunsun. Ondan sonra bizim regionda da belə yəni var. Yəni xəstələr ziyarət olunur, uşaqlara hədiyyələr verilir. Bu yaxşı əməllər. Yəni sırf bir bayram kimi, böyük bir Bəli, bayram bəli, kimi bayram qeyd kimi edirsiniz. Əziz bacı və qardaşlarım, Qurban Bayramınız mübarək olsun. Allah kəsdiyiniz qurbanları, etdiyiniz ehsanları qəbul etsin. İnşallah bu qurbanda nəfsimizi də qurban edərik. Bayramınız mübarək olsun. Bayramın önəmli olmasının, əhəmiyyətin insanlara necə çatdırırsınız? Bu haqda hansı fikirləriniz var ki, necə edək ki, daha yaxşı insanlar bunu tanısınlar? Yəni qurbanlığın mahiyyətindən söz Bəli, gedir bəli. burada. Qurbanlığın mahiyyəti budur ki, təkcə heyvan kəsməklə bitmir qurbanlıq. Təkcə Yəni əsas bu anlayışı insanlara çatdırmaq Bəli. lazımdır. Qurban kəsmək, yəni təkcə heyvan kəsməkdən ibarət deyil. Qurban kəsməklə bərabər insan gərək qəlbindəki olan kini, kudurəti, paxıllığı, riyakarlığı, təkəbbürü də qurbanla bərabər gərək kəssin. Çox gözəl vurğuladınız. Çox təşəkkür edirəm. Bir Azərbaycan vətəndaşı olaraq xalqımıza qısa necə başa sala bilərik? Əgər bir mesaj göndərəsi olsanız, bir cümlə ilə necə deyə bilərsiniz ki, bu Qurban Bayramının əhəmiyyətin və onu qeyd eləməyin əsl mahiyyətin? Qurbanlıq bayramı yenə ilk sözümdə olduğu kimi İslamın ən müqəddəs bayramlarından biridir. Yəni ən başlıcası Allaha təslim olmaqdır. Quran-ı Kərimdə Allah Teala buyurur ki, onların nə əti, nə qanı bizə çatmaz. Yalnız insanların təqvası çatar. Bu Quran ayəsi bizə onu anladır ki, yəni Allahın bu kəsdiyimiz qurbana, ətə heç bir ehtiyacı yoxdur. Yəni insanlar gərək təqvalı olsunlar, Allahın əmrlərinə itaət eləsinlər. Bu qurban kəsmək də belə desək, yəni Allahın əmridir, Allahın əmridir. Yəni kimsə əgər nəzir eləyibsə, bunlar vacibatdır. Amma ki indi bizdə həcilər həc mərasimində onlara vacibdir, indi bizə müstəhəbdir. Bəli. Belə, yəni inşallah ki bu insanlar buna riayət eləyərlər, gözəl şəkildə Allahın dediyinə əməl eləyərlər. Bu çox gözəl. Çox sağ olun. Çox təşəkkür edirəm dəyərli vaxtınızı bizlə. Qurban Bayramının tarixi iman və ilahi sevginin tarixidir. İnsanlıq üçün bir xatırlatmadır. Əgər Allah üçün nə isə verə bilsək, o daha yaxşısını bizə bəxş edər.